Şəki şəhər 8 nömrəli Beynəlmiləl Tam Orta Məktəbdə Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi, 28 may müstəqillik günü və 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həsr edilmiş tədbir keçirilib. Tədbirdə məktəbin müəllim-şagird kollektivi ilə yanaşı, Şəki Zaqatala Regional Təhsil İdarəsinin rəsmiləri, Azərbaycan Təhsil İşçilərinin Azad Əmkarlar İttifaqının üzvləri və valideynlər iştirak ediblər. Çıxış edənlər ümummilli lider Heydər Əliyevin milli dövlətçilik ideyalarını hər şeydən üstün tutduğunu diqqətə çatdırıblar. Vurğulanıb ki, Ulu Öndər Heydər Əliyev öz parlaq zəkası və istedadı sayəsində yeni Azərbaycanı, onun bugünkü gerçəkliklərini yaradıb və gələcəyə aparan yolları müəyyən edib. Tədbirin bədii hissəsində şagirdlərin ifasında şeirlər, musiqi nümunələri səsləndirilib. Məktəbin bədii öz fəaliyyət kollektivlərinin tarixi şəxsiyyətlərlə bağlı hazırladıqları kiçik səhnələr, ifa edilən milli musiqilər iştirakçılar tərəfindən rəğbətlə qarşılanıb. Ardınca məktəbdə dərs deyən müəllimlərin əl işləri də nümayiş edilib. Sonda bir neçə müəllimə fəxri fərmanlar təqdim edilib. Bugünkü tədbirimizin digər tədbirlərdən fərqi ondadır ki, bugünkü tədbirimizdə 3 əlamətdar gün əhatə olunmuşdu. Biri elə ilimizin Heydər Əliyev ili olmağı, ikincisi 28 may müstəqillik günü ilə əlaqəli, biri də qarşıdan gələn 1 iyun uşaqların müdafiə günü ilə əlaqədar. Biz bu sərgiləri, bu tədbiri keçirməkdə məqsədimiz müəllimlərimizi digər bir tərəfdən, başqa bir yönlən şagirdlərimizə, valideynlərimizə tanıtmaq idi.